Love was on fire, no one could see you. Strange from this I'll make foolish people do. I never dreamed that I met somebody like you. I never dreamed that I met somebody like you. No, I don't wanna fall in love. No, I don't wanna fall in love. Where we can see you say you never felt this way. Where we can things to do, so let me dream of you. Where we can see you say you never felt this way. Where we can things to do, so let me dream of you now. Don't wanna fall in love. No, don't fall in love. The only goal is not to break your heart. Where's your Nobody's loves no one. Salam. Aleyküm. Oy, Adınız? Zali İsrafil, Bakı şəhəri. Zalib, sən Azərbaycanlısan. Əslim Cənubi Azərbaycandandır. Aa, Bakıda yaşayırsan. Bəli, bəli. Burada doğulmuşam. Nə gözəl. Chris Isaac ifa elib Bəli. mahnını məncə, deyil mi? Cəsarət idi. Çünki orada səsdən falsetə, falsetdən səsə qayıtmaq var idi. Əslində mən sizə söyləyim ki, anlaşılmazlıq olmasın deyənə ifanız çox xoşuma gəldi. Şadım. Lakin mənim komandama başqa bir səs lazım idi. Yalnız buna görə. Əgər siz daha öncələr gəlsəydiniz, mütləq düyməni basıb sizə səs verəcəkdim. Məmnunam. Təşəkkür ki, gəldiniz Zalim. Çox sağ olun. Sağ olun. Zali, Zali, sənə uğurlar Zali. Ən Çox əsas sağ olun, odur çox ki, sağ olun. biz bu cür ifaçıları hər zaman görmürük. Biz görmədik. Həqiqətən və təsəvvür eləmək də çox çətin idi ki, sən gitaraya çalırsan. Alqışlarınız gəlsin əsl musiqiçiyə. Çox sağ olun. Ana, Çox sağ olun. Əslində mən bilirdim. Yəni Sən hər şey bilirsən, Tuzaçka. Hardan öncədən ki? yox. Mən əmin idim ki, o gitar O çalır. Bəli, o müşayiətini mən anladım. Sadəcə Zalib sənin səsinin O falset notaları, yüksək notaları çıxmamağın biraz, yəni məni tərəddüd içinə saldı və Həyəcanlandı. Bəli, kəş ki falsetləri daha parlaq. Çünki mahnının bütün o naxışları oradaydı. Onu gözləyirsən və sən o tamaşaçıya ötürdüyün o enerji gəlmədiyi üçün yolun yarısında qalırdı və mən tərəddüd içində oldum. Amma mənim əslinə baxsan, tam sənin kimi bir formata ehtiyacım var. Mənim də. Mənim də çox. Yəni, Bu arada bir sualım var. Siz hansı sənətin sahibisiniz? Mən özüm gitarist eləm, mən bas gitarist və vokalistəm. Mənim iki metal qrupum var. Bəli. Mən 13 ildə oxuyuram, 6 ildir bas gitara çalıram. Belə də ki, Bravo, rəssam, dizayner işləyirəm, art direktor. Wow. Başdan ayağa sənət. Əsr sənət insan. Bəli, bəli. Zali, söz verin ki, növbəti dəfə gələcəksiniz. Söz verin. Mütləq söz verirəm. Mən də hiss elədim ki, yəni bir alətdə özünü müşahidə edirsən. Bir qədər fikrin gitarada qalıb sən. Açığı, mane olmurmu o? 2 dəqiqə bundan qabaq daha yaxşı oxuyurdum. Yəni həyəcanlandım. Bax görsən. Da neyniyə bizim zaman makinamız yoxdur ki, geriyə qayıdaq və yenidən dinləyək, amma mən əminəm ki, sənin kimi musiqiçilər bizə lazımdır. İnşallah sənin də uğurun parlayacaq biz. Sənə müşayiət eləyən ansambl var. Soranın məsələsi idi bu gitara. Fikrinin yarısı əlində, akordlarda, yarısı da düşünürsən ki, frazaları necə oxuyasan. Zali, neçə yaşınız var? 27 tamam olacaq bir həftədən sonra. Təşəkkürlər. Sağ olun. Söz verin ki, məcbur eləyəcəksiniz növbəti mövsümə də gəlsin, iştirak eləsin. Onu heç məcbur O heç məcbur eləmir, o özü candan Yəni gəlmək siz də deyin, siz də deyin. Arxasındayıq. Bacardığımız qədər. Gəl dostum, gəl. Eyvah, eyvah. Təbrik edirəm. Sən elə ora çıxmaq özü böyük şey. Mən də sizi təbrik edirəm. Çox sağ olun. Sizə uğurlar. Mən valideynlərinizlə də söhbət eləyəndə dedim ki, dayan, işləyin. Bir də ki, bizim növbəti mövsümlərimizə də gəlin. O söhbət yox. Təbrik eləyirəm, uğurlar. Ümidinizi qırmayın. Çox sağ olun. Təşəkkür eləyirəm. Sağ olun. Səhnə görünüşü də var, adı da belə maraqlıdır, tamaşaçıya da belə bir növ gəl-gəl deyən obraz var. Zali əlim obraz, 15 bu dəfə- oxumaq, əfsus. 15 dəfə istədim Əfsus. Özdə oxumaya basım. mənim Amma nəsə məni saxladı. Chris Isaac'ın belə demək olar ki, yeganə xoşladığım mahnısıdır. Hə. Çox qəşəng musiqiçilərimiz də onlara böyük təşəkkür, çox qəşəng müşayiət elədilər. Lakin Əlində alət olan uşaq bəxtə bəxt fikrinin məsələsidir. yarısı alətləri Hə, müşayiət etməsi, yəni ki, bu halda Yəni adətən bu səs konkursudur, vokal konkursudur bu. adətən O müşayiətçilər soranın, o sərbəst olur. alacaq cizgilər o soranın işidir.